İDEA'nın yeni qurğusu radar və kamera dirəklərinin üstündə yerləşdirilən və radar və kamera dirəklərinin elektronik sistemini 4 fəsil boyunca hava şəraitinə və aqressiv hava şərtlərinə qarşı dayanıqlığını saxlaya bilən security rack kabinetdir. Security kabinetin ölçüləri 45-in 45-ə, qalınlığı 25 cm-dir. Çəkisi 26 kq-dır. Montaj işçilərinin yüksəkliklərdə işlərini həddindən artıq rahatlaşdırır. Security kabinetin özəlliklərinə daha yaxından tanış olaq. İçərisində UPS üçün nəzərdə tutulan hərəkətli rəf və o rəfi möhkəm saxlamaq üçün klipsi vardır. Üst qapağın altında buraxılan boşluqlar və dalğavari kəsim vasitəsilə qutunun içərisinə hava dövriyyəsini maneəsiz təmin etmək üçün 2 ədəd pər quraşdırılıb. Pərlərin biri havanı içəri, digəri isə çölə rahatlıqla ötürür. Həmçinin pərlərin qorunması və rahat şəkildə dəyişdirilməsi üçün xüsusi düşünülmüş yuva və IP66 standartlarına uyğun olan rezin quraşdırılıb. Küləkli hava şəraitində üst qapağın açılmaması üçün qutunun içərisində gizli bərkitmə mexanizmi var. Kabinetin, yəni security box-un arxa hissəsində dirəyə bərkitmək üçün xüsusi yerlər və naqillərin dirəyə maneəsiz keçməsi və oradan elektrik xətlərinin qoşulması üçün boru quraşdırılıb. Kameranın quraşdırılması üçün kabinetin hər iki yan tərəfində üst qapaqla bağlı yuvalar var. Lazım olduğu anda istədiyiniz qapağı açıb kameraları yuvaya quraşdıra bilərsiniz. Kabinetin üst və iç qatları iki ayrı hissədən ibarətdir və bu hissələrin arasında içərisində qoyulan qurğuların soyuqdan donmaması və istidən qızmamasının qarşısını almaq üçün xüsusi izolyasiya qatı quraşdırılmışdır. Qapaqları açdıqdan sonra izolyasiya qatını görmək mümkündür.